İndi də ətraflı. Azərbaycan və erməni xalqları sülhə nə dərəcədə hazırdır? Avropa İttifaqı Şurasının prezidenti Charles Michel avqustun 31-də Azərbaycan və erməni liderləri ilə görüşdən sonra deyib ki, tərəflər sülh sazişinin mətni üzərində işləmək haqda razılığa gəliblər və indi iki xalqı uzunmüddətli davamlı sülhə hazırlamaq lazımdır. Bəs 35 ilin düşmənçiliyindən sonra xalqları sülhə hazırlamaq üçün konkret hansı işlər görülməlidir? Şərhçilərin fikrinə keçməzdən əvvəl Bakıdan bir neçə sakinin bu suala cavabını eşidək. Paytaxta rastımıza çıxan bir neçə adama sual etmişik ki, sülh sazişinin imzalanacağına inanırsınızmı? Buna hazırsınızmı? Mən maraqlanmıram, amma o qədər də mənim inanmağım gəlmir. Tək olsun, tək istəyərəm olsun. Mən istəmərəm. Bizə deyim, ölkədə müharibə olsun, istəmərəm kimlərisə, onlar da ziyan gəlsin. Çünki zaten müharibə olanda hər iki tərəfə ziyan gəlir, istəməzdim elə olsun. Yəni, sülhlə həll eləsinlər, inşallah, onu istəyərdim. Olmamış olmaq, olmalıdır. Başqa yol yoxdur, başqa yol yoxdur, olacaq. Hökmən olacaq. Hökmən inanıram öz hökumətimizə, öz dövlətimizə. Bilmirəm, yəni inanmağım, yəqin ki, addımlar atılır, yəqin ki, nəticəsi olacaq. Hökumət adamları daha yaxşı bilir, onlar da addım atırıb istirəməkdə. İstəmərəm, sülh olmağını istəyirəm, amma sülh sazişi ermənilərlə çox bağlamışıq, olmana görə istəmərəm. Kişinin nə vaxt hamilə qalacaq, olacaqsa o da olacaq, mən inanmıram, yəni o qədər inanmıram, yəni mümkünatı yox. Azərbaycan-Ermənistan münaqişəsi ilə bağlı qalmaqallı Daş Yuxuları romanının müəllifi, bu romanına görə kitabları yandırılan, xalq yazışçısı adından məhrum edilən yazışçı Əkrəm Əlisli inanır ki, iki xalqın bir-biri ilə dil tapması, sülh şəraitində yaşaması mümkündür. Yetər ki, hər iki tərəfi pozitivə yükləmək üçün işlər görülsün. İnanıram alınır. Niyə görə? Ona görə ki, axı xalqlar arasında... Belə münasibətlər birinci dəfə baş vermir. Siz bilirsiniz ki, az qala 100 il fransızlarla ingilislər yola getməyib. Demək, aralarında böyük münaqişələr olub. Amma indi necədir? İndi Paris'te bilet al, getir onu bunu axşam tamaşaya bax. Yahut Londonda bilet al, gəl axşam Paris'te restoranda otur. Şöyle ki, yaddaşda fərq var. Ermənilərlə Azərbaycanlılar müxtəlif yaddaşlarla yaşayır. Bu yaddaşlarda ki, bu negativi götürməyə çalışmaq lazımdır. Yerevanda Beynəlxalq Münasibətlər və Təhlükəsizlik İnstitutunun eksperti Ruben Mehrabyan da düşünür ki, bütün proseslər tərəflərin sülhə yaxınlaşdığını göstərir və regionda hegemonluğunu qoruyub saxlamağa çalışan Rusiya istisna olmaqla bu sülhü indi həm münaqişə tərəfləri, həm də beynəlxalq vasitəçilər istəyir. Amma bu istiqamətdə artıq real addımlar atmağın vaxtıdır. Bu gün hökumətin iclasında baş nazir görüşünün nəticələrini şərh edərkən açıq şəkildə bildirib ki, bəli, proses gedir və bizim məqsədimiz regionda sülhdür və biz uzun müddətli, dayanıqlı sülh istəyirik. Bu, Ermənistan xalqının əksəriyyətinin səs verdiyi baş nazirin mesajıdır və o deməkdir ki, xalqın da əksər hissəsi bu fikri dəstəkləyir. Eyni addımı Azərbaycan prezidenti də atmalıdır. Bu cür addımlar hər şeydən əvvəl liderlər tərəfindən atılmalıdır. Amma liderlərlə yanaşı, bu həm də siyasi dairələrin etməli olduğu işdir. Amma Ruben Mehrabyan onu da deyir ki, Ermənistanın Dağlıq Qarabağda yaşayan ermənilərin təhlükəsizliyi ilə bağlı narahatlığı hələ də qalmaqdadır. Çünki Ermənistanda hər kəs bütövlükdə Azərbaycanda insan haqları ilə bağlı durumdan xəbərdardır. Çünki hüquq pozuntuları ilə bağlı durumu beynəlxalq təşkilatların hesabatları da göstərir. Ölkədə insan hüquqları ilə bağlı tənqidləri birmənalı rədd edən Prezident İlham Əliyev isə çıxışlarında bir neçə dəfə bildirib ki, Qarabağın erməni sakinləri gələcəkdə Azərbaycan vətəndaşları kimi Azərbaycanda rahat yaşaya bilərlər. Siyasi şərhçi Şahin Hacıyev isə düşünür ki, indi rəsmi Bakının bu dediyini təsdiqləməsi vaxtıdır. Çünki müharibənin ardından nə Azərbaycan, nə də Ermənistan cəmiyyəti hələ ki sülhə tam hazır deyil. Münaqişəni həm də kökündən həll etmək lazımdır. Konfliktin səbəbi olan, konflikt belə deyək də, ilkin addım nə ki olub, nə ki baş verib, o aradan qaldırılmalıdır. Bu da
Ermənilərin Qarabağı Azərbaycandan ayırıb Ermənistana vermək tələbidir. İlk növbədə ermənilər bu iddialarından əl çəkməlidir. Söhbət yalnız Ermənistan xalqından getmir, Azərbaycan xalqında hazırlamaq lazımdır. Barış isə ondan ibarətdir ki, indiyənəcən səslənən Qarabağda yaşayan ermənilər bizim vətəndaşlardır. Bax, bu tezisi təsdiqləmək lazımdır. Bu, həmi hüquqi cəhətdən, həm praktiki cəhətdən bunun belə deyək, həyata keçirilməsini bizdən istəyəcəklər və tələb edəcəklər. Azərbaycan 2020-ci ildə 44 günlük müharibə ilə Dağlıq Qarabağın bir hissəsinə və ətraf 7 rayona nəzarəti bərpa eləyib. Laçın dəhlizinə və Qarabağda ermənilər yaşayan ərazilərə Rusiya hərbçiləri yerləşdirilib. Üç tərəfli atəşkəs razılaşması imzalansa da, hələlik Azərbaycanla Ermənistan arasında yekun sülh sazişini əldə etmək mümkün olmadı.